Bərbərxanalar, gözəllik salonlarında onlayn növbə ilə belə deyək də, insan gedib xidmət alması. Sizcə onlayn növbə məsələsinə də ehtiyac varmı? Onsuz da bərbərxana və gözəllik salonlarına gedənlər əvvəlcədən zəng vururdular, yer tuturdular, çıxıb gedirdilərdi, işlərini görürdülər. Və bəzi bərbərxanalar və gözəllik salonları da deyirlər ki, onsuz da biz əvvəlcədən elə buna bənzər formada işləyirdik. Biz mövzuya baxdıq, görək insanların münasibəti necədir buna? Əvvəlcədən rezerv edirəm ki, məsələn, gələcəm deyə ona görə gedəndə artıq sıra mənim olur. Zəng edirəm, vaxt alıram, sonra gedirəm. Bərbərxanalarda və gözəllik salonlarında onlayn növbə sisteminin yaradılması təklif edilir. Hesab edilir ki, məhz bu yolla insanların kütləvi toplaşmasının salonlarda, bərbərxanalarda saatlarla növbə gözləməsinin qarşısı alına bilər. İqtisadiyyat Nazirliyi yanında Kiçik və Orta Biznesin İnkişafı Agentliyi bərbərxana və gözəllik salonu fəaliyyəti ilə məşğul olan sahibkarlıq subyektlərinə onlayn növbə sisteminin yaradılmasını tövsiyə edib. İstənilən halda insanların kütləvi formada vaxt gözləməsi, növbə gözləməsi hər zaman təhlükəlidir. Bu xidmətlərin məhz onlayn olması bizi virustan qoruyur. Çünki virus bizə kiçik bir dövrədə insanların daha çox olması vasitəsilə keçə bilir. Əlbəttə ki, bunun olmağı həm müştəriyə faydalıdır, gəlib o müştəri bu müştərini gözləməsin və sıxıntı yaşanmasın. Yəni, müştəri müştərinin zamanına girmir. Bilirsən ki, sənin saat, deyək ki, 1-də rezervasiyan var idi və sən 1-dən mütləq şəkildə 2-yə qədər, 3-ə qədər ustanı demək olar ki, məşğul edirsən. Yəni, o sırf sənə servis verir. Bir müştərinin salonda növbə gözləməsi sıxlıqla yanaşı, digər müştərinin narazılığına da səbəb olur. Balaca bir yer istərsəməz, elə vaxt olur ki, müştəri narazılıq bildirir ki, içəridə adım olub bilir. Onlayn növbə götürməsi yaxşıdır ki, həm müştəri üçün, həm də bərbərxana rahat olar. Gözəllik salonlarında isə vəziyyət fərqlidir. Salon rəhbərliyi deyir ki, onsuz da əksər müştərilər gəlməzdən əvvəl müxtəlif vasitələrlə növbə tutur. Yəni, gəlib salonda gözləmirlər. Biz daha əvvəl də onlayn sistemindən işləyirdik. Necə onlayn sistemindən? Məsələn, bir Instagram səhifəsindən, yazılı, WhatsApp-dan öncədən müştərilər müəyyən olunmuş ustalara əvvəlcədən vaxt saati yazdırırdı və o burada gözləməsinlər deyə, yəni bu qarantindən də qabaq belə idi. O yüzden bu bizim üçün artıq bir təcrübə var idi. Həmçinin bərbərxana və gözəllik salonlarında sanitar epidemioloji tələblərə riayət edilməsi, işçilər və müştərilər üçün lazımi şəraitin yaradılması və qorucu vasitələrdən istifadə də önəmlidir. Məsələ ondan ibarətdir ki, o yerlərdə ki, sıx təmas, kütləvi toplaşma var. Burada biz sağlamlığa önəm verməliyik. Ondan sonra digər məsələlərə artıq şərait yaradılacaq və burada bizim vətəndaşlarımızın da üzərinə böyük bir məsuliyyət düşür. Yəni biz tam arxayınlaşa bilmərik. Qeyd edək ki, mayın 4-də Azərbaycanda karantin rejiminin nisbətən yumşaldılmasından sonra bərbərxanaların və gözəllik salonlarının fəaliyyətinə icazə verilib.